Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişəcəyi ilə bağlı xəbərdarlıq edib. İntensiv yağış və qar yağacağı, külək əsəcəyi proqnozlaşdırılır. Yaxın 2 gün ərzində, dekabrın 9-u və 10-unda Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam saatlarında yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimal olunur. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 11-14 dərəcə isti müşahidə olunacaq. Bölgələrdə 9-unda arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağıntıların intensivləşəcəyi, dağlıq ərazilərdə isə qar yağacağı ehtimal olunur. Məlumata görə ayın 10-undan etibarən hava şəraiti mülayimləşəcək.